Büdcə müzakirələri yenə də dövlət büdcəsinin gömrük rüsumları və vergi rüsumlarının artırılmasına istiqamətlənib. Bundan bağlı Ümid Partiyasının mövqeyi nədən ibarətdir? Əslində, büdcə ilə həqiqətən də vergidən və gömrükdən formalaşmalıdır. Amma vergi və gömrük rüsumlarla mı, yoxsa fiziki və hüquqi şəxslərin verdiyi vergi və yaxud da idxal ixrac siyasətində daxil olmalarla mı formalaşmalıdır? Bunun üzərində düşünmək lazımdır. Axı, gömrük rüsumlarının qaldırılması ölkədə bahalaşmaya səbəb olur. Ölkənin idxal və ixrac siyasətini düzgün tənzimləməyi bacarmaq da hökumətin fəaliyyətinə bağlıdır. Çox təəssüflər olsun ki, hökumət idxal ixrac siyasətini düzgün formalaşdırmayıb və hətta bəzən ölkədə heç istehsal olunmayan məhsullara elə rüsumlar və yaxud da gömrük rüsumları əlavə dəyər vergiləri tətbiq edirlər ki, bunun heç bir məntiqi izahı olmur. Məsələ biraz fərqlidir. Məsələyə belə xırda büdcə aspektindən və yaxud da gələnin büdcəsində verginin və yaxud da gömrüyün payına qədərdir prizmasından baxmaq doğru deyil. Məsələ budur ki, Azərbaycanın mövcud iqtidarı keçən illər ərzində və həm də gələcəyə hesablanmış dövrlərdə ölkənin iqtisadi inkişafının konsepsiyasını, doktrinasını ortaya qoya bilməyib və cari fəaliyyətlə məşğuldur, hər ilin büdcəsində cüzi artımlar nəzərdə tutmaqla, əslində onu da neft fondundan transferlərin hesabına həyata keçirməklə ölkəni idarə etməyə çalışır, ölkə problemlərini həll etməyə çalışır ki, bu problemlərin də heç biri əslində həll olunmur. Çox cüzi rəqəmlərlə, dəyişikliklərlə sanki bir yenilik etməyə çalışır. Əslində nə baş verməli idi? Azərbaycanda təxminən 260-270 milyard dollar həcmində keçən illər ərzində neftdən vəsait daxil olub Azərbaycanın payına. Bunun təxminən 120 milyarda yaxını dövlət neft fondundan büdcəyə transfer olunub 2005-ci ildən başlayaraq ta bugünə qədər, yəni 16-17 il ərzində. 51 milyarda qədəri də demək fondda toplanıb, neft fondunda toplanıb. Bir qismi əmlak bazarında, bir qismi qiymətli kağızlar bazarındadır bu vəsaitin. Sual olunur, 120 milyard vəsait qoyan hökumət investisiya xərcləri üçün onun nə qədər gəlir gətirəcəyini düşünürdü. Və ümumiyyətlə bu konsepsiyanı işləyib hazırlamışdım ki, biz neft fondundan transfer edərək investisiya xərcləri adı altında illik büdcəyə vəsait ayırırıq. Bu, transfer olunan məbləğin ən azı 3-də 1-i, bəzi hallarda isə tam yarısı, 50% investisiya xərclərinə gedirdi və səmərəsiz investisiya xərcləri qoymaqla əslində gələcəyi qarantiyalaya bilmədi. Mən elə çox-çox illər əvvəl büdcə müzakirələri o zaman qeyd edirdim ki, siz bugün qoyduğunuz hər bir manatın neçə ildən sonra 10 qəpik gəlir gətirəcəyini düşünüb də investisiya planlaşdırın. Çox təəssüf ki, hakimiyyət bunu planlaşdırmadı, daha çox rüşvət, korrupsiya mənbəyinə söykənən, qiymətləri şişirdilən, layihələrə cəlb olunan investisiya xərcləri demək, təsnifatlaşdırdı büdcədə və o təsnifatın da hesabına həm özləri, həm hakimiyyət komandası varlandı, həm də sadəcə vizual dəyişikliklər oldu. Ölkədə genəldə iş yerlərinin açılması, büdcə vəsaitlərin daxil olmasının optimal yolları, hüquqi və fiziki şəxslərin iş yerlərindən təmin olunub büdcəyə gəlir ödəməsi imkanları çox aşağı həddə qaldı. Bugün təsəvvür edin ki, müxtəlif illərdən bu yana hər bir vətəndaşın sağlamlığı üçün 178 manat büdcədən vəsait ayrılır illik. Bura həm inventar xərcləri daxildir, həm texniki personalın və ya həkim personalının maaşı daxildir və s. Və ölkədə təxminən 33 minə yaxın həkim, 51-55 min arası tibb bacısı və tibb qardaşı demək, ştatları var. 88 min adamın təxminən, 85 min adamın və yaxud da maaşı da burada oturur. İndi siz o vəsaiti 178 manatı, bir vətəndaşa düşən 178 manatı buna böləndə siz ölkə əhalisinin sağlamlığının nə gündə olduğunu fərqinə var. Görün ki, ölkə əhalisinin vəziyyəti hansı səviyyədədir. Və yaxud bugün minimum yaşayış həddini müəyyən eləyib, minimum yaşayış həddi 210 manatdır. Ehtiyac meyarı ilə də ziddiyyət təşkil edir, 10 manat fərq var. Ziddiyyət təşkil etmək bir ayrı şey.
Mən sizə rəqəmləri hələ deyəcəm. Məsələn, ölkədə keçən il vətəndaşın minimum yaşayış minimumu 196 manat idi. Bugün 210 manatdır. Yəni 7% artım nəzərdə tutulub təxminən. 220 manat işləyənlər üçün, iş qabiliyyəti olanlar üçün 193 manat təqaüdçülər üçün və s. bu tiplə rəqəmlər. Amma ümumilikdə əhali üçün 210 manat və keçən illə müqayisədə 196 manat. İndi baxın, 20% qazı bahalaşdırıb. 12% işığı bahalaşdırıb. Bazarlarda qiymət fantastik dərəcədə artıb. Məsələn, ortalama bugün ərzaq bazarında, qida sektorunda əhalinin istehlak etdiyi malların qiyməti 45% artıb. İstehlak minimumu 7% artıb. Yer gəlmişkə, İqbal bəy, Samir Şərifov həmin bahalaşmanı inkar elədi parlamentdə və bunu əsaslandırdı ki, ərzaq məhsullarına xüsusən tətbiq olunan rüsum qaldırılmayıb. Amma ölkədə bir bahalaşma bumu yaşanır. Doğru deyir. Rüsum bahalaşmayıb. Lakin bu ərzaq məhsullarını istehsal edən səbəb sadədir. Bu ərzaq məhsul çörək və yaxud da un məmulatları və yaxud da başqa kartof, meyvə, tərəvəz və s. Kələm bu gün 5 dəfə bağlaşmış. Keçən ilin müvafiq dövründə kələm 25-30 qəpik idi. Bu gün kələm 1 manat 80 qəpikdir. Kartof keçən ilin cari dövründə 65 qəpik idi. Bu gün 90 qəpikdir. Bugünkü qiymətlər nisbətində qeyd edirəm. Yağlar 20% kərə yağında, 65% bitki yağlarında qiymət artımı baş verir. Niyə baş verir? Sadə səbəbi var. Sən elektrik enerjisini qaldırırsan, sən qazı qaldırırsan, sən daşınma üçün yanacağın qiymətini qaldırırsan, sən digər sferaların hamısında artımlar edirsən, ərzaqın qiymətinin artması təbiidir. Bunların heç biri çörək pişirən çörəyi hava ilə pişirmir. Bunu ya qazla pişirir, ya işıqla pişirir, elektriklə pişirir. Suyu qiymətini qaldırmışsan bir kubunun qiymətini, çirkli suların daşınmasının bir kubunun qiymətini qaldırmışsan və sonra deyirsən ki, biz rüsum qaldırmamışıq ki, çörəyin qiyməti qalxmasın və yaxud da digər ərzaq məhsullarının qiyməti qalxmasın. Sən rüsumu qaldırmadan da digər hər şeyi qaldırmışsan. Məsələnin mahiyyətindədir ki, ümumiyyətlə, daxili bazarın qorunması və daxili bazarın formalaşdırılması istiqamətində Azərbaycan hökumətinin heç bir addım atmadığının şahidi olur. Azərbaycan hökuməti daxili bazarın formalaşması üçün ciddi addım atmır. Daxili bazar Azərbaycanda pərakəndə dağınıq formadadır. Fermerlərə və s. ayrılan subsidiyalara baxın, təxminən 1 milyon 200 min hektar taxıl əkilir. 200 manat buğdaya, 160 manat arpaya subsidiya verilir. Ölkənin taxılaya ehtiyacı var. Azərbaycan maşini istehsal eləmir, düzəməlli 3 zavodu var, baxmayaraq ki, Naxçıvanda Nazlifan, Şamax avtomobil zavodu, Neftçala avtomobil zavodu. Təklif etmişdim, dəfələrlə hökumətə təklif etmişdim ki, heç olmasa, əgər bu 3 zavodun işləməsini və burada keyfiyyətli maşini istehsalı üçün zaman əldə etmək istəyirsinizsə, siz heç olmasa ölkə daxilində daşımaları həyata keçirən taksi şirkətlərini məcbur edin, ki, taksilər yalnız yerli avtomobillərdən ibarət olsun. Yerli avtomobillər hesabına da bu bazarı, həm avtomobil bazarını formalaşdırasınız. Türkiyədə olduğu kimi. Həm burada. Təsəvvür edin, yaşayış minimumunda fərqlərə baxın. Məsələn, bir vətəndaş üçün, adib sizin kimi, bizim kimi bir vətəndaş üçün, azadlıqda olan vətəndaş üçün, 300 qrama yaxın, 294 qram gündəlik çörək norması nəzərdə tutur. Azərbaycan hökuməti, 300 qram. Təsəvvür edin, dustaq üçün 700 qram nəzərdə tutur. Nədir burada fərq? Bilmirəm, onu hökumətdən soruşacaqsınız. Bizim 19 qram kərə yağı nəzərdə tutulur gündəlik. Dustaq üçün 30 qram. 21 qram vətəndaş üçün balıq nəzərdə tutulur gündəlik yaşayış minimumunda. Dustaq üçün 100 qram. Burada mənimsəmə və maxinasiya elementləri ola bilərmi? Ola bilər, yox, bu belədir. Təsəvvür edin ki, təkcə dustaqın siqaretindən təxminən müvəqqəti saxlanılan və yaxud da cəza çəkmə müəssislərində olan ümumi dustaqların sayı 35-40 min arası dəyişir. 30 min dustaq göstərilən həcmdə təkcə siqaretdən istifadə etmiş olsa,
ki onlara 10 gündən bir 100 ədəd siqaret verilir. Bu da təxminən 5 qutu siqaret edir, 3 qutu da kibrit. Bu ikisinin pulu, mənimsəmə pulu aylıq 500 min manat edir. Təsəvvür edirsiniz? İqbal bəy, bu onların heç biri dustağa verilmir. Bahalaşma bumu ilə bağlı, siz də dediniz, bəlkə də bir bahalaşma bumu yaşanır. Sosial böhran yaşanır. Şikayətlər eşidilir. Hətta parlamentdə də eşidildi, sosial şəbəkələrdə də, mediada eşidilir. Bu bahalaşma etirazlara səbəb ola bilərmi? Hər şey bəzən bahalaşma, bəzən sadə bir addım da əhalinin, narazı əhalinin etirazlarını qızışdıra, alovlandıra bilər. Demirəm ki, bu bugün ola bilər, sabah ola bilər, amma hər halda bunlar üst-üstə yığılır. Və Allah eləməsin ki, bir gün idarə olunmaz, kataklizm halını doğura biləcək bir vəziyyətə gətirib çıxarsın. Çünki bu ölkəmizin həm mövcud vəziyyətinə, xarici siyasət məsələləri kontekstindən baxsaq, həm geopolitik baxımından, həm Ermənistan-Azərbaycan konflikti baxımından, milli maraqlar baxımından baxsaq, bu kataklizmlər bizi çox böyük böhranla üz-üzə qoyar. Adətən, iqtisadi və sosial böhranları idarə etmək üçün mütləq siyasi islahatlar həyata keçirilir. Siyasi böhran olanda hökmən iqtisadi böhran, islahatlar həyata keçirilir. Bugün Azərbaycanda ciddi sosial böhran var. Çox ciddi sosial böhran var. Əhalinin həyat şəraiti olduqca ağırdır. Kommunal xərclərin ödənilməsindən tutmuş, ta əhalinin qidalanmasına qədər çox ciddi narazılıqlar və həm də çox ciddi şəkildə imkansız əhalinin sayı hər gün durmadan artır. Bütün bunları nəzərə alaraq demək olar ki, gec-tez bu iqtisadi böhrana keçəcək. Niyə iqtisadi böhrana keçəcək? Çünki orta şirkətlərin və yaxud da biznes şəbəkəsinin və yaxud da vergi ödəyicisi kimi fiziki şəxslərin yavaş-yavaş biznes sektorundan sıxışdırılması başlayacaq. Çünki bazarlarda artıq təmərcüzləşmə prosesləri baş verir. Ayrı-ayrı şirkətlər birləşir və yaxud da dövr eləyir və yaxud da mal gətirənlər, ölkənin idxalçıları artıq iri idxalçılara çevrilir, xırda idxalçılar sıradan çıxarılır. Və belə olan təqdirdə orta biznes sahəsi və aşağı kiçik biznes sahəsi yavaş-yavaş sıradan çıxacaqsa, yaranmış sosial böhran mütləq iqtisadi böhran törədəcək. İqtisadi böhran yarananda isə onun siyasi böhranla birləşməsi çox böyük fəsadlar ortaya çıxarır. Ona görə də ölkə bugün idarə etmənin yeni mərhələsinə keçərək əslində sosial və iqtisadi böhranı əngəlləmək və bütün institutları prosesə, idarə etmə prosesinə cəlb etməklə yeni bir mərhələ açmağı bacarmalıdır ki, o da sosial böhranlardan qaldırılması üçün ən ilkin şərtdir. Bu barədə istəsəniz də geniş 2015-ci ildən bəri Azərbaycanda bir neçə devalvasiya baş verdi. 21 fevral, 21 dekabr. Devalvasiya baş verdi və hətta xatırlayırsınızsa, ölkə başçısı nefti unudun deyə bir çağırış da etdi. Eyni zamanda yol xəritəsi hazırlandı ki, Azərbaycan iqtisadiyyatı büdcə, ümumiyyətlə Azərbaycan büdcəsi neftdən gələn gəlirlərdən azad olunması üçün digər neft, qeyri-neft sektoru inkişaf elətdirilməlidir. Amma bu il, yəni təsdiq olunmuş, yəni müzakirəyə çıxarılmış büdcə, 2022-ci ilin büdcəsi də 55 dövlət büdcəsinin gəlirlərinin 55%-ə qədəri neft-qaz sektorunun payına düşür. Niyə bu? Yanlışdır. 55% deyil, 55% birbaşa transferdir. Yəni dövlət neft fondundan transferdir. Dövlət neft fondundan transferdən əlavə olaraq dövlət neft şirkətinin və yaxud da ayrı-ayrı şirkətlərin ödədikləri vergi və digər ödənişlər büdcənin formalaşmasında neftin payını təxminən 70%-dən yuxarıya çıxardır. Neftin payı, neft və qaz sektoruna, yəni hidrogen yataqlarından gələn, əldə olunan gəlirlərin büdcə payı 70%-dən yuxarıdır. Yəni hesab edirsiniz, bu rəsmi açıqlama yanlışdır. Rəsmi açıqlama 55% o büdcədən transfer, büdcəyə transferdir. Bu sırf transferdir. Qalanı tutaq ki, vergilərin və yaxud da gömrüyün ödədiyi rüsumların içərisində neft sektorunun da ayrıca payı var, ayrıca ödəmələr var. Ona görə də 70%-ə çıxır. Bugün ölkənin ixrac potensialının 92%-dən bir qədər artığı da neft sektorunun payına düşür, 92%. Halbuki ölkə əhalisinin
46% kənd rayonlarında yaşayır ki, onun da neft-qaz sektoruna ümumiyyətlə aidiyyatı yoxdur. Ölkənin ümumi daxili məhsulun miqdarı 85 milyarda yaxındır. Ümumi daxili məhsulun ümumi çəkisi. Kənd rayonlarında yaşayanların və yaxud da aqrar sektorun payına düşen ümumi daxili məhsulun miqdarı 4-16 milyarddan artıq deyil. Təsəvvür edirsiniz mi, 4-16 milyard nə deməkdir 46% əhali üçün? Demək ki, kənd rayonlarında ümumiyyətlə həyat ölüb. Aqrar sektor tamamilə ölüb ölkədə. İxrac ölkənin düzgün planlaşdırılması həyata keçmir. İqtisadiyyatın planlaşdırılması deyilən bir şey var. İqtisadiyyat elə Allahın ümidinə buraxılmır. Gedin kimlə ilə məşğul olsun deyil. Təşviq var. Həvəsləndirmə var. Düzgün kredit, pul kredit siyasəti var. Azərbaycanın bugün maliyyə bazarında pul kredit siyasəti düzgün formalaşdırılmıyor.